Hazır sonradan Bahar Store açılıyor. Oradan özümün kışa alışveriş edelim. Veya bir kisa. Hem de indirme düşmüştü. Böyle sonra oradan almışım. Ama ben de baştan aldım. Şey bir üz maskası. Bu maskanı 3 dəfə istifadə etmək olar. Yəni o bir maskalar kimi adına razı deyil də. Çox xeyirli, çox nəmləndirici, gözəl maskadır. Koreya maskasıdır deyəsən. Bu da indi qiymətlərin deyərəm sizə ən sonda. Bu da çox qəşəng bir üz kremidir. Nəmləndirici, nəmləndirir, vitamin Y tərkiblidir. Gecə gündüz kremidir. Çox qəşəng bir kremidir. Bir dənə də dodaq qələmi almışam. O da indirimdə idi. İndirimli deyildi. Elə öz qiymətidir. Deməli bu kremi 11 manata. 11 manata almışam. Bu maskanı maska hara getdi? Asanlara bak. 5 manat almışam. Bunu 1.90 almışam. Dodaq qələmini. Bu da 4.90 idi. 1.96 indirim olub. 20.86 ümumi indirim eləmişəm. Bir də görüm nə aldım. Ha, bir də chia toxumu almışam. Chia toxumunu da faydalarını hər kəs bilir, bilməsinizsə də YouTube-dan baxın. Kremi göstərim. Özüm də onu da görüm. Orada gördüm, düzdür. Əslində SPF almağa getmişdim. Amma belə bir krem aldım. Baxaq, görək qoxusu necə. Herhalde. Ay iyi çok köşeydim. Çok su köşeydim. Buna gece gündüz. Terkibli. Yani her şey bir krem açıyor. Bu göre işledim. Diyelim. Nece bir kremdi. Bu da rengi de böyle. Açmışken bunu da açayım. Türkiye işte sağladı bu. Sen. Bu da aldı bu. Bu kadar. Ve bir kısa video oldu. İzlediğiniz için çok sağ olun. Maska.